Əziz həmvətənlər, əziz dəyərli vətənimizin gözəl insanları. Hamılıqla bugün sizləri xoş görür. Bugün Nazım qardaşımızın huzuruna hamılıqla xoş gəlmişik. Qədəmləriniz mübarək olsun. Dəyərli dostlar, hər açılan səhəriniz, uğurlu gününüz, bərəkətli axşamlarınız, bax belə çal-çağırlı yibsməli olsun inşallah. Nazım qardaşımıza göz aydınlığı veririk. Gözünüz aydın olsun, dəyərli budalar. Balalar xoşbəxt olsunlar. Bu balaların ayaqları düşərli olsun, əziz qardaş. Biz bu şəhərə elimizin, obamızın, həm vətənlərimizin yanında həmişə xeyir işlərə gələk. Kimliyindən asılı olmayarak musiqiçilər gəlsin. Xeyir iş olsun, qədəmləriniz mübarək olsun. Sizdən rica edirəm, xahiş edirəm. Bugünkü bu gözəl məclisin şərəfinə gürültülü bir alqış gəlsin, biz də başlayaq. Nazımın şərəfinə. Var olasınız.